Gəncədə Dövlət Bayraq Günü münasibətilə yeni asfaltlanan Azərbaycan bayrağı küçəsində ağac əkmə aksiyası təşkil olunub. Ərazidə təmizliyə badlaq işlər aparılıb, yol kənarları alaq otlarından və daşlardan təmizlənib və 2000-ə yaxın Eldar Şamı ağacı əkilib. Yeni əkilən ağaclar xüsusi ayrılan su maşınları vasitəsilə suvarılıb. Gəncədə şəhərin təmiz saxlanılması, gülçiçəklərin ağaclarının əkilməsi və qorunması, onlara aqrotexniki qaydada qulluq edilməsi üçün iməcilik aksiyaların keçirilməsi ənənəvi xarakter daşıyır.